Dövlət nümayiş göstərməlidir ki, bu dövlət uğrunda şəhid olmaq unudulmaq demək deyil, yaşamaq deməkdir. Dövlətin adından ona himayə olunması deməkdir, o ailələrə himayə olunması deməkdir. O ailələrin dövlətin başında olmasını göstərməsi, göstərilməsi lazımdır. Çünki dövlət şəhidləri ilə mövcud olur. Dövlət nə qədər ağır olsa da, dövlət ağacı şəhid qanı ilə suvarılır. Axı bu şəhidlərimiz olmasa, elə son şəhidlərimizi də mən nəzərdə tuturam. 7 şəhid ki deyilir. O 7 şəhidimizlə daxil olmaqla bu illər ərzində Azərbaycan uğrunda həyatını itirmiş insanlara dövlət qayğısının nümayiş etdirilməlidir. Bu unutqanlıqla, bu üstündən keçilməsi ilə axı biz dövlət ənənələrini pozmuş oluruq. Sabah bu dövlət uğrunda mübarizə aparan insanlar hansı ürəklə bu qərarı verəcəklər? Dövlətin uğrunda canlarını fəda eləyəcəklər düşünmədən axı biz bunun nümunəsini, örnəyini qoymalıyıq. Bu günləri anası, bu günləri valideyni o 5 kiloqram marqarindən dad eləyən, e, uşaq pulu istəyən şəhid anası, uşaq pulunun verilməsini tələb edən şəhid anası, növbəti o potensial şəhid analara ki, hansılar ki, evladları bu günləri Səngərdədidlər, bu gün bu dövlətin e, toxunulmazlığını təmin eləməyə çalışırlar. Bu dövlətin itirilmiş torpaqların əhəmiyyətli strateji hissəsini qaytarmağa nail ola bildilər. Axı biz bu ailələrə nümunə verməliyik. Budurmu nümunə? Budurmu e, dövlətin siyasəti? Axı bu dövlət Ə, şəxs ə, dövlət adamları, dövlət təmsilçiləri hər bir bəyanatlarında, hər bir ifadələrində ehtiyatlı olmadıqları axı Azərbaycan hakimiyyətinin ən yüksək kürsülərindən ərazi bütövlüyümüz bərpa olunub, müharibə bitib kimi bəyanatlar eşitmişik. Biz bunu beynəlxalq səviyyədə olan mətbuat konfranslarında dinləmişik. Necə oldu bəs bu müharibə e, bitməmiş oldu? Necə oldu? Biz məlum olmayan əməliyyat, əməliyyatlara şahidlik edirik. Necə oldu? Biz e, güya Zəngəzur alırıq kimi, güya ə hansısa başqa istiqamətdə torpaqları geri qaytarırmış kimi bir görüntü yaratmağa çalışırdı. Nəticəsi nə oldu? Mən bu günləri Rusiya mətbuatından, Avropa mətbuatından, Ermənistan mətbuatından oxuyuram ki, həmin alınmış yüksəkliklə geri qaytarılması tələb olunub Brusel tərəfindən və biz də onların bir hissəsini qaytarmışıq. Axı ah, bu cür düşünülməmiş əməliyyatlar, bu cür uraq patriyatizm Azərbaycana nə verə bilər? Yəni mən hesab edirəm ki, Azərbaycan hökuməti bu siyasətə yenidən baxmalıdır. Mən hesab edirəm ki, Azərbaycan hökuməti milli maraqlardan çıxış etməyi bacarmalıdır. Biz Rusiyadan qorxmağın yollarını axtarmalıyıq. Biz Rusiyadan uzaqlaşmağın vasitələrini düşünməliyik. Biz Rusiyadan uzaqlaşmaq ideyasında olan keçmiş respublikaların əməkdaşlığına baş vurmalıyıq. Biz e, dünyanın Rusiyaya qarşı olan, Rusiyanın aqressiv siyasətinə qarşı olan məruz халqına qarşı deyiləm. Mərkəz dövləti sinə qarşı dəyləm. Bugünkü Rusiya administrasiyasının törətdiyi o cinayətlər, vaxtilə törətdiyi, bu gün də davam etdiyi o cinayətlərə qarşı durmağın yeganə yolu müttəfiqlərlə bir yerdə olmaq, lazım salıb Ermənistanla da bu məsələni koordinasiya etmək və Rusiyanı bu problemlərin həllindən uzaqlaşdırmaq lazımdır. Nə qədər ki Rusiya bölgədə var, Azərbaycan müharibədən sığortalanmayacaq. Azərbaycan yeni şəhidlərə şahidlik eləyəcək. Ne baxın ruslar elə-belə gəlməyibl Azərbaycanın. Ruslar Azərbaycanda kilsə tikirlər. Ruslar Azərbaycanda memorial abidə yaradırlar. Ruslar Azərbaycanda rus mütəfəkkirlərinin heykəlləri, büstləri ucaldırılmış xiyabanlar qururlar. Yəni bu Rusiyanın siyasətidir. Ruslar öz himayələri altında Nijdəyə heykəl qoydururlar, Şarlaznaura heykəl qoydururlar, Araykar Usununu müdafiə edirlər. Ordu olan Ermənistan hərbi birləşmələrinin qalmasında himayəçi rolunda çıxış edirlər. Ora daimi gəlmiş kimi özlərini aparırlar. Orda Rusiya dövlətini nə çevirirlər? Orda Ermənistan valyutasını dövrətməsinə şərait yaradırlar. Bir nəfər olsun Azərbaycanlı ərazilərə qaytarılmıb, sonuşmaq lazımdır. Bu müharibənin nəticəsində niyə Azərbaycanlılar ora qaytarılmır? Məgər Xankəndində 11 min Azərbaycanlı yaşamamışdımı müharibəyə qədər? Məgər Xocalı, Malıbəli, digər yaşayış məntəqələri, Kərkicəxan Azərbaycan yaşayış məntəqələri deyildi mi? Məgər biz müqaviləni imzalayanda ermənlərin ora gəlməsinə razılıq vermiş Azərbaycanlıların hüquqlarının müdafiəsini ruslar öz zərərlərinə götürməyiblərmi? Yəni bu qədər suallar var, bu qədər izahat var. Bu ümummilli məsələdir. Və bu milli məsələnin həlli üçün Azərbaycan cəmiyyəti hakimiyyətdən sorğulamalıdır, hakimiyyətə bu sualları verməlidir və biz bu sualları verməkdə davam eləyirik. Hansı təzyiqlər olur olsun, milli məsələlərdə heç bir güzəşt də olmayacaq. Bunu hamı bilməlidir. Bizim hakimiyyətlə heç bir şəxsi davətimiz yoxdur. Bizim qaldırdığımız məsələlərin içərisində şəxsi motiv demək olar ki, yoxdur. Heç bir halda ola da bilməz. Hökumət necə düşünməsindən asılı olmayaraq, bizim qaldırdığımız məsələlər yalnız milli məsələlər deyil, bu məsələləri də daim qaldıracağıq. Çünki bu dövlətin təhlükəsizlik məsələsidir. Bu dövlətin gələcək məsələsidir. Bu dünyanın yenidən bölgüsü məsələsində Azərbaycanın kimin yanında olması məsələsinə qiymət verilməsi faktorudur. Biz bunu üzərində həmişə mövqeyimizi qətiyyətli saxlayacağıq və qətiyyəti də davam elətdirəcəyik. Və 16-cı hadisəsi üzücü hadisədir. Ə e, mən sizə açığını deyirəm ki, sonuna qədər e, müxtəlif versiyalarım var, ehtimallarım var, gəldiyim qənaətlər və nəticələr var. Əlbəttə ki, Rusiyanın istəyi ilə ola bilər bu müharibə başlamış olsun, vaxtışmalar olmuş olsun. Ola bilər ki, Rusiya Azərbaycan hökumətinin hətta nəzarət eləmədiyi hərbi qüvvələr ola bilər və yaxud da birbaşa siyasi rəhbərliyindən gələn qərar vasitəsilə bu addımlar atıla bilər. Hər halda biz bu cür e, məsələlərə qərarını qəbul edən zaman Azərbaycanın maraqlarını ilk növbədə qiymətləndirməli Məncə qiymətləndirilməyib. Məncə burada bizim udacağımız bir şey yoxdur. Əksinə Rusiyanın dövlətimizə yenidən təziq üçün şərait yaratmışdır. Bundan sonra Putin bəyanat verdi ki, görəkür Rus sülh məramlarının həmin ərazidə sayının artırılmasına ehtiyac var. Bunu xarici işlər nazirinin kolleqiyasını genişləndirmiş, kolleqiyasında də dile gətirdi. Biz öz hərəkətlərimizlə Rusiyanın bölgədə iştirakının miqyasını genişləndiririk. Bax bu Azərbaycana lazımdır yoxsa yox? Bunu biz özümüz üçün sual etməliyik. Azərbaycanın milli maraqlarına uyğundurmu bu yoxsa yox? Məncə uyğun deyil. Azərbaycan hakimiyyəti Rusiyadan qorxmağın yollarını axtarmalıdır. Təəssüf olsun ki, biz yolların qorxmağın əlamətlərini deyil, əksinə yaxınlaşmanın və Rusiyanın burada iştirakının və gücünün artırılmasının tərəfdarı kimi istədi istəmədi görüntümüz bundan ibarətdir. Tərəfdarı kimi görünürük. O baxımdan mən hesab edirəm ki, Azərbaycan cəmiyyətinə düzgün məlumat verilməlidir. Azərbaycan cəmiyyəti düzgün köklənməlidir və Azərbaycanın xeyri, mənfəəti, faydası hardadsa biz o tərəfə getməliyik. Qara Qəd fəcəəsini müzakirə etdiyi, Xocalı fəcəəsini yad etdiyi, Noyabrın 6-sını yad etdiyi başqa hansı hadisəni götürün, baxın Azərbaycanın fəcəəsi ilə bağlı orda hər yerdə Rusiyanın e, izi var. Mən açığını deyim sizə ki, Zəminxan, bizə olan təzyiqlər çərçivəsində bizim Rusiyaya qarşı tutduğumuz birbənalı mövqeyimiz də ola bilər həllici təsir etsin. Mən hesab edirəm ki, bizə o qarşı olan təzyiqdə bizim partiyanın Rusiyaya qarşı olan birmənalı mövqeyi də xüsusi rol oynayır. Mən bilirəm ki, hakimiyyətin içində 5-ci kolon var. Mən bilirəm ki, mənim birmənalı mövqeyim Rusiya pəras qüvvələri Azərbaycanın daxilində narahat edir və istisna eləmirəm ki, diplomatik kanallarla, xüsusi xidmət kanalları ilə Azərbaycan hökumətinə siqnalışlar verilir. Ki Azərbaycan siyasətçilərinin bu sərhədə olan siyasətinin qarşısını alın Azərbaycan xalqına doğru, dürüst söz deyilməməlidir. Azərbaycanda necə ola bilər ki, İskəndər M raketi atmasına rəvac vermiş? Bərdənin, Gəncənin, Göyranboyun, Tərtərin dağıdılmasına e, ermənləri silahlandıran tərəf haqqında biz danışmalıyıq. Bakıda 20 yanvar qırğını törətmiş tərəf haqqında susmalıyıq. Mən anlayıb bilmirəm Azərbaycanda Xocalı fəciəsinə hər il yad edirib bütün səviyyələrdə bu Xocalı fəciəsində iştirak etmiş 366-cı alayın kimə məxsus olduğunu unutmalıdırmı? Azərbaycan iqtisadiyyatının dağıdılan, bu günlərdə Azərbaycan xalqını səfil vəziyyətində saxlayan 5-ci kolonun o dırnaq arası xidmətlərini, Azərbaycan xalqına o, qarşı olan o səlib yürüşünü, soyqırımını yadsalmamalıyıq mı? Onda biz nəyin müstəqilliyi? Onda biz siyasətçilər olaraq nəyə lazımı? Mən Noyabrın 10-ndan bu günə qədər apardığım Rusiyanın işğal faktına qarşı siyasətimin həm də acısını bu gün yaşayıram. Mən görürəm ki, mənə qarşı olan təzyiqlər, partiyamıza qarşı olan təzyiqlər içərisində Elçin bəyənin bu xəstələnməsinin səbəbləri sırasında bizim Rusiyaya qarşı həm də tutduğumuz mövqe durur. Burada təkcə hakimiyyətə qarşı bizim prinsipal mövqeyimizdən getmir səfər. Hakimiyyətə qarşı prinsipiylik, araşdırmalarımız olub, bundan sonra da olacaq. Baxın, yeni araşdırmamız var. Bundan sonra da araşdırmalarımız olacaq və bizim məqsədimiz Azərbaycan hakimiyyətini düz yola və düz siyasətə dəvət etməkdir. Bizim heç birisi qarşıdavamlılığımız yoxdur. Biz kiməsə qarşı aqressiya nümayiş etdirmirik. Amma Azərbaycan xalqının e, Rusiyadan aldığı zərbələrə və potensial zərbələrə bizim ittifaq dövlətlərinə qoşulmağımıza qarşı biz həmişə səfər olunmuşuq. Bundan sonra da olacaq gücümüz daxilində nə qədər bacaracağıqsa. Mən Azərbaycanın Belaruslaşmasını, İlham Əliyevin Lukaşenkalaşmasını istəmirəm. İstəmirəm. Mən istəyirəm ki, İlham Əliyev ziyandan ziyanın yarısından qayıtsın. Azərbaycan xalqı ilə birləşsin, 5-ci kolondan imtina etsin və o vaxt Azərbaycanın vəziyyətdən çıxması mümkün olacaq. Rusiya ilə bizə xilas yoxdur. Bunu hamı qavramalıdır. Azərbaycanın bütün fəsadatları Rusiyadan gəlib son 200 ildə Azərbaycanda olan soyqırımlar, Azərbaycanda olan səfalət, Azərbaycanda olan ədalətsizlik, Azərbaycanda olan qanunsuzluq, seçki saxtakarlığı, insan hüquqlarının pozulması Rusiyanın ənənəsidir. Azərbaycana sər yıllardır bu Bunun qarşısını alınmasının yolu Azərbaycanın mədəni dünyaya inteqrasiyasından keçir. Ermənlər iqtisadi baxımdan Rusiyadan asılıdılar. Gürcüstan Rusiyanın Ivanishvili hakimiyyətinin təbəqiliyində yaşayır. Gürcüstan NATO inteqrasiyasından imtina edib, əksinə gücləndirib bu inteqrasiyanı. Bu günləri Saakashvili ilə, eee, Garibashvili arasında olan savaş hansımız daha çox yaxşı aparacağı Gürcüstanı Avropa İttifaqına və NATO mübarizəsi orundadır. Biridir daha sürətlə getməli lazımdır, biridir ki, sürətimiz yetərlidir, dava bunun üzərindədir. Azərbaycan da bu günləri Rusiya Azərbaycanı kim kim tez təslim edə bilər məsələsində bir vərizə gedir. Görün nə qədər fərqli cəmiyyətlərdə yaşayırıq biz. Ermənistan Rusiyanın təsiri və tabeçiliyində olan, qoşunları Rusiyanın qoşunları Ermənistanında iki bazaya e malik olan bir dövlət bu günləri Avro inteqrasiyasını, Amerika Birləşmiş Ştatları ilə inteqrasiyanı nəzərdə tutan siyasət yürüdür. Amma Zahirən Azərbaycanın Rusiyadan heç bir əsilliyi yoxdur. Na maddi, nə hərbi, nə texniki, nə hüquqi, nə siyasi yoxdur. Amma gözə görünməyən bağlarla bu günləri Azərbaycan Ermənistandan da, Gürcüstandan da başqa, e, Avropa dövlət, e, SSR dövlətlərindən daha çox Rusiyadan aslı haldırıq. Bizdən daha aslısı Lukaşenkadır. Bədväxçilik burdadır. Ax ah, biz niyə Rusiyadan aslı olmalıyıq? Biz niyə Rusiya standartları ilə yaşamalıyıq? Rusiya məğər öz ölkəsini abad edə bilib, Rusiya öz ölkəsinə rifah verə bilib. Görün dünyada əzilən bir nəfər ərəb dünyasından, Afrikadan, Asiyadan bir nəfər Rusiya tərəf gedir, Rusiya da imdad gözləyir. Ə, ərəb ölkələrindən, İraqdan qaçaq qaçqınlar Belarus üzərindən Avropaya qaçmaq istədilər. Niyə biri Belarusda qalmaq istəmir? Niyə biri Rusiya getmək istəmir? Çünki Rusiya izqoydu. Rusya ədalətsiz dövlətdir, Belarus ədalətsiz dövlətdir. Görün nə yerə gəlib çatır bu Rusiyəki. Axır abş konqressinə qanun layihəsi çıxarılıb ki, Putin 24-cü ildə prezidentliyə namizəd olsa, biz onun prezidentliyini qəbul eləməyəcəyik. Lukaşenko'nun artıq prezidentliyi qəbul edilmir Avropa İttifaqında, Amerika Birləşmiş Ştatlarında. Merkel deyir ki, mən ona prezident kimi zəng eləməmişəm. Mən ona faktiki ölkə rəhbəri eləyən şəxs kimi, vətəndaş kimi zəng eləmişəm. Yəni Azərbaycan hakimiyyəti də bu ağibəti gözləyir özü üçün. Azərbaycan hakimiyyəti də Rusiyanın və Lukaşenko kimi şimali Karay Karay kimi bir izqoy dövlət, qaranlıq dövlət, əz sıxılmayan dövlətə, toksiki bir dövlətə çevrilmək istir. Dövlət hakimiyyətinə çevrilmək istəyir. Axı bu Azərbaycan xalqına yaraşan idarəçilik üslubu deyil.